İlkin Rüstəmzadənin yaxınları onun adından məlumat paylaşıb. İlkin Rüstəmzadə həbsdən Azərbaycan xalqına səslənib. O müraciətində qeyd edir ki, artıq səbri tükənib və başına gətirilənlərə dözə bilmir. Artıq 6 ildir ki, həbsdəyəm və ilk dəfədir ki, özümü bu qədər gücsüz hiss edirəm. İlk dəfədir ki, dəstəyinizdə bu qədər böyük ehtiyacım var. Artıq boğuluram, nəfəs ala bilmirəm. Məni burada hər gün diri-diri öldürürlər. Heç kimə tətbiq olunmayan ən sərt məhdudiyyətlər, ən xırda məsələlərə ilişmə, gündəlik didişmək məcburiyyətində qaldığım hər cür təxribatlar. Bunlar hələ bir hissəsidir. Artıq hiss edirəm ki, gücüm çatmır. Əllərimi arxadan qandallayıb, saçımı qırxırdılar. Sonra zabitlərdən bir neçəsi gəldi ki, sənə qarşı yanlışlıq olub, sənə qarşı bir də heç nə olmayacaq. Sakitlik cəmi bir ay çəkdi, bir aydan sonra yenə ilişmələr. Sıra yoxlanmasına niyə çıxmırsan? Çıxmışam, gəl izahat yaz, töhmət, get. İsveçdə yaşayan qız dostuma zəng edirəm, dərhal əməliyyatçılar gəlirlər. Bu haranın kodudur belə? Nə, İsveç? Xatalı ölkədir, olmaz. 2 ay əvvəl onurğamın üstündəki kistadan əməliyyat oldum. Prezidentin imzalayacağı əfv sərəncamı ərəfəsi idi deyə, mərhəmət dilənçisi kimi görünməmək üçün ailəmə bir ay sonra məlumat verdim. Həkimin mənə əməliyyatdan sonrakı sözü. Bilirik, əməliyyat olmuşsan, vəziyyətin də yaxşı deyil. Amma yuxarıdan tip hissəsində qalmağına icazə verilmir. İnformasiya çıxışım tam məhdudlaşdırılıb. Tam güclərlə üstümə gəlirlər və bundan sonra nə olacağını bilmirəm deyə İlkin Rüstəmzadə bildirib.